İdmanın hər zaman sülh simvolu olduğunu eşitmişik. Hətta qədim zamanlarda Olimpiya yarışları başlayarkən müharibələr də dayanarmış. Amma elə zaman gəlir ki, idman da müharibənin başlamasına səbəb olur. Dünyanın ən sevimli idman növü olan futbol da 55 il əvvəl qanlı savaşa imza atır. 1969-cu ildə El Salvador və Honduras arasında keçirilən futbol oyununda birincilər məğlub olur. Nəticədə El Salvador Respublikası rəqib ölkəyə müharibə elan edir. Dörd gün davam edən müharibə ABŞ-nin müdaxiləsi ilə başa çatır. Bu qanlı savaşı futbol müharibəsi və ya 100 saatlıq müharibə adlandıranlar da var. Əsildə müharibənin səbəbi iki ölkə arasındakı siyasi konfliktlər və imigrasiya problemləri ilə bağlı idi. Çünki El Salvador əhalisi azlıq və dolanışıq səbəbi ilə Hondurasa köç etməyə başlamışdı. Honduras hökuməti isə qanunsuz miqrantlara görə bir neçə dəfə El Salvadora xəbərdarlıq etmişdi. El Salvador hakimiyyəti bu rəsmi xəbərdarlıqlara heç bir məhəl qoymamışdı. Nəticədə Honduras polisi dövlət sərəfində olan Salvadorlara qarşı silah tətbiq etmişdi. Bundan sonra El Salvador hökuməti ordusu olmayan Hondurasa qarşı ultimatum yarışına start vermişdi. Konfliktin qanlı fazası 1970-ci ildə başlayır. 1969-cu ildə futbol üzrə dünya çempionatının seçmə mərhələsində play-offun oyunu keçirilir. Honduras komandası o zaman gücə heyətə malik idi. Belə gücü heyetin tarihinde ilk defa dünya şampiyonatına çıkacak Salvador'a Uluzması vəziyyeti daha da kızıştırır. Honduras tarafı hesab edir ki, El Salvador resmileri oyunun hakimine zor tətbiq ediblər. Neticede oyunun hesabı farklı formada bitib. Bu iddiamlara dözmeyen El Salvador ordusu 1969 yılın ilin 14 Honduras üzerine hücuma geçir. Nəticədə hər iki tərəfdən 210 nəfər həlak olur. Ümumilikdə tərəflərin 651 hərbiçisi yaralanır. İyunun 18-dən 19-na 19 keçən gecə ABŞ rəsmiləri danışılar nəticəsində atəşkəs ilan olunur. Amerika Dövlətləri Təşkilatının səyi ilə iyulun 20-də iki ölkə arasında tam sülh anlaşılması olur. Amma Salvador əskərləri Honduras ərazisindən Avqustun əbələrində çıxarılır.